Sentyabrın 11-də Bakı şəhəri təhsil işçilərinin sentyabr konfransı keçirilib. Azedas xəbər verir ki, konfransda Elm və Təhsil Naziri Emin Əmrullayev, Bakı şəhəri üzrə Təhsil İdarəsinin müdiri Mehriban Vəliyeva, millət vəkilləri, ali məktəb rektorları, Nazirliyin və Bakı şəhəri Təhsil İdarəsinin müvafiq struktur bölmə rəhbərləri, ictimaiyyət nümayəndələri, məktəb direktorları, müəllimlər və KİV nümayəndələri iştirak ediblər. Konferans dövlət himninin səsləndirilməsi və vətən şəhidlərinin əziz xatirəsini bir dəqiqəli sükutla yad edilməsi ilə başlayıb. Bakı Şəhəri Təhsil İdarəsinin müdiri Mehriban Vəliyeva 2022-23-cü tədris ilində idarənin fəaliyyət istiqamətləri üzrə gördüyü işlər haqqında hesabat məruzası ilə çıxış edib. Təbii ki, bu konferansda vətən tədris ilinin hesabatları təqdim olunacaq, görülən işlər, statistik təhlillər təqdim olunacaq və növbəti il üçün yeni hədəflər müəyyənləşdiriləcək. Bilirsiniz ki, Bakıda 318 ümumi təhsil müəssisəsi, 344 məktəbə qədər təhsil müəssisəsi fəaliyyət göstərir. Məktəblərdə 481 mindən çox şagird təhsil alır. Onların təhsili ilə 28 mindən çox müəllim məşğul olur. Bağçalarda isə, məktəbə qədər təhsil müəssisələrində isə 34 mindən artıq, təxminən 35 minə yaxın uşaq tərbiyə alır. Onların təlim tərbiyəsi ilə 4 mindən çox müəllim məşğul olur. İdarə müdiri növbəti tədris ili üçün təhsil işçilərinin qarşısında duran əsas vəzifələr barədə məlumat verib. Qarşıda yeni tədris ili gəlir. Mən fürsətdən istifadə edib bütün müəllimlərimizi, bütün təhsil işçilərimizi təbrik etmək istəyirəm. Onlara dözüm, dəyanət, sağlamlıq və eyni zamanda bol uğurlar arzulamaq istəyirəm. Bir neçə gün əvvəl brifinqdə də cənab nazir böyük qayıdışa toxundu. Çox sevindirici haldır. Əlbəttə ki, hər birimiz çox qürur və sevinç hissi ilə bir neçə gün sonra o torpaqlarda tikilən məktəblərdə zəng sədalarını işləyəcəyik. Arzulayırıq ki, o yerlərdən yalnız zəng sədaları və eyni zamanda uşaqların gülüş sədaları gəlsin. Növbəti hissədə Elm və Təhsil Naziri Emin Əmrullayev ölkəmizdə həyata keçirilən geniş miqyaslı islahatların təhsil sektoruna müsbət təsirlərindən danışıb. Nazir ötən tədris ilində əldə olunan nailiyyətlərdən aparılan təhsil islahatlarından söz açıb.